Bir daha salam edirik dəyərli izləyicilər. Biz verilişimizi 3-cü saatından dünyanın enerji bazarlarından, daha doğrusu neftin qiyməti və bundan sonra prognoz qiymətlərindən danışacağıq. Qara qızıl bahalaşır, bu bahalaşma tendensiyası hara kimi davam edəcək. Mütəxəssislərimiz bu haqda ətraflı məlumat verəcəklər və prognozlarını bizə çatdıracaqlar. Və ondan öncə isə qeyd eləyək ki, bəzi yeni məlumatlar var və Milli Məclisin iclası artıq başlayıb. Bir sıra məsələlər təbii ki, müzakirə ediləcək. Burada bələdiyyələrin fəaliyyətinə inzibati nəzarəti həyata keçirən orqanın illik məruzəsi haqqında danışılacaq, eləcə də sahibkarlarla bağlı müxtəlif məsələlər müzakirə ediləcək, eləcə də ailə məcəlləsində dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikasının qanun layihəsi barədə üçüncü oxunuş olacaq və təbii ki, bir çox məsələlər var ki, Rasim, bu iclasda müzakirə ediləcək. Daha bir məlumat var və istəyərdim ki, o məlumatı da təqdim edək. Daha doğrusu, açıqlama var. Sahiba Qafarova bildirib ki, deməli, ölkəmizdə ordu quruculuğu ölkə rəhbərliyinin daim diqqət mərkəzindədir. Şanlı ordumuzun nəaliyyətləri Milli Məclisin iclasında da yüksək qiymətləndirilib. Təbii ki, o bu maaşlı hərbçilərin maaşlarının artırılması ilə bağlı danışarkən belə deyib. Onun sözlərinə görə hərbi qulluqçuların təminatının yaxşılaşdırılması ölkəmizdə həyata keçirilən sosial siyasətin əsas istiqamətlərindən biridir. Bəli, təbii ki, biz də istəyərik ki, hərbçilərimizin maaşı artırılsın, çünki onlar vətənin daimi olaraq keşiyindədirlər və bugün torpaqlarımız azad olunubsa, Azərbaycan əskəri, Azərbaycan ordusu sayəsində bu reallaşıb. Və eyni zamanda qeyd elədiyimiz kimi, bugün parlamentin növbəti plenar iclasında bir sıra məsələlər müzakirə olundu. İcra haqqında qanun layihəsi artıq ilk oxunuşda müzakirəyə çıxarılıb və biz biraz əvvəl bizim hüquqşünaslarımız, vəkillərimiz bu haqda öz məlumatlarını verdilər və ilkin gözləntilər nədən ibarətdir? İcra məmurlarının statusu dəyişdirilməlidir, daha doğrusu artırılmalıdır, bu haqda məlumatları təqdim elədilər. Və bir məsələni qeyd eləmək istəyirik, bildiyimiz kimi 106 nömrəli məktəbdə bir neçə nəfərin həm 2 laborant, uşaq və eyni zamanda direktor Mavinin COVID-19 yoluxması ilə bağlı həmin məktəbdə tədris distant formada aparılırdı və artıq verilən məlumata əsasən, Baş Şəhər üzrə Təhsil İdarəsinə verilən məlumata görə 106 nömrə tam orta məktəbdə bugündən etibarən tədris bərpa olunur. Və Ombudsmanın teleradio yayımı ilə bağlı inzibati məsuliyyətin müəyyən olunması təklifi var və qeyd olunur ki, televiziya və radio yayımı haqqında Azərbaycan Respublikası qanununun 32-ci maddəsinin, yəni proqrama verilən tələblər pozulması ilə bağlı inzibati məsuliyyətin müəyyən olunması və Azərbaycan Respublikasının inzibati xətalar məcəlləsinin 384-cü maddəsinə müvafiq əlavələrin edilməsini təklif ediblər və məruzə Milli Məclisin İnsan Hüquqları Komitəsinin sabah keçiriləcək iclasında müzakirəyə çıxarılacaq. Belə, xəbərləri təqdim etdik. İndi isə keçək əsas mövzumuza. Təbii ki, bugünlərdə ən çox müzakirə edilən məsələlərdən biri neft qiymətinin kəskin artmasıdır. Bunun arxasında dayanan səbəblər var. Əlbəttə, bu barədə danışacağıq. Eləcə də studiyamızın qonağı var. BP-nin yaxın Şərq və Xəzər regionunda xarici əlaqələr və kommunikasiya üzrə vitse-prezidenti Bəxtiyar Aslanbəyli bizim qonağımızdır. Bəxtiyar bəy, buyurun studiyamıza. Xoş gördük sizi. Salamlayırıq. Hər vaxtınız xeyir. Salam Bəxtiyar müəllim. Hər vaxtınız xeyir. Təbii ki, diqqətlər OPEC-in iclasındaydı. Hətta düşünürdülər ki, bəzi mütəxəssislər hasilatın artırılması ilə bağlı qərar verilə bilər. Çünki bazarda vəziyyət hələ ki sabitdir, amma o qərar verilmədi. Hələ azaldılması ilə bağlı ölkələrin üzərində olan öhdəliklər saxlanıldı və neft qiymətləri yenidən bahalaşdı. İstərdim ki, neft qiymətləri ilə bağlı vəziyyəti sizin dilinizdən eşidək. Məmnuniyyətlə, çox sağ olun. Tamamilə doğru qeyd etdiniz. Demək ki, martın 4-də OPEC Plus formatında olan iclasda gözləntilər var idi ki, hasilatın azaldılması ilə bağlı qərara yenidən baxılacaq və OPEC Plus üzvü olan ölkələr arasında hasilatın artırılması baş verəcək. Hətta gözləntilər var idi ki, gündəlik 1.5-2.5 milyon baril hasilat artıla bilərdi. Bu, haradan irəli gəlirdi bu gözləntilər? Çünki yanvar-fevral aylarında Səudiyyə Ərəbistanı özü bir tərəfli qaydada hasilatı 1 milyon baril azaltmışdı. Və bazarda da qiymətlər kifayət qədər artmışdı və bu əsnada gözlənilir ki, artıq Səudiyyə Ərəbistanda azaltdığını geri qaytaracaq hasilatı və ümumilikdə artıq qiymətlərin də normallaşması fonunda bu hasilatın azaldılması, hasilatla bağlı olan kvotalar aradan qaldırılacaq. Ancaq bu baş vermədi.
Ve aslında da baş verdi. Aslında aprel ayı 3-də hasılatın azaldılmasıyla bağlı kvotlar təsdiq olundu. Toplam OPEP Plus formatında 6,9 milyon baril hasılatın azalması o saxlanıldı. İki istisnayla, istisna biri Rusiya, biri Qazaxıstan üçündür. Rusiyada deməli 130 min baril, Qazaxıstanda 20 min baril hasılatın artılmasına icazə verildi. Bu da əslində həmin ölkələrin daxili energetika sistemləri və mövsümü tələbatın artması ilə bağlı olan icazədir. Əslində bu ölkələr, hər ikisi həm Rusiya, həm Qazaxıstan, həmin artılmış kvotaları xarici bazara çıxarda bilməzlər. Yalnız daxili bazarın tələbatını ödəmək üçün istifadə edə bilirlər. Əslində, baş verənlər, düz bir il əvvəl baş verənlərin tam tərsi oldu. Yadınızda ötən ilin, elə martın 4-6-sında OPEC-in iclasında Səudi Ərəbistanı ilə Rusiyanın razılığa gəlməməsi nəticəsində hasilat kvotlarının müəyyən olunması barədə razılıq əldə edilmədi və ondan sonra hər iki dövlət, yəni hər iki çox ciddi, ən böyük neft istehsalçıları kəskin şəkildə hasilatı artırmağa başladılar. Nəticə etibarilə nə baş verdi? Bazarda təklif həddən ziyadə artdı və bu da o zaman baş verdi ki, tələbat zaten düşmüşdü COVID səbəbiylə və nəticədə qiymətlərin yadınızdadırsa bir il əvvəl kəskin şəkildə aşağılara gəlib düşməsi baş verdi. Bu dəfə artıq belə deyək ki, lazımı dərsləri çıxartmışdılar, doğru dərsləri çıxarmışdılar və öz aralarında böyük istehsalçı razılığı gəldi və nəticə etibarilə həmin kvotlar qorundu, saxlandı. Kvotların qorunub saxlanması ilə bağlı qərar, OPEC Plus qərarı bazar üçün bir gözlənilməz qərar oldu və bunun nəticəsində qiymətlər bir barilə bir 5 dollar daha artdı və nəticə etibarilə 70 dollar Brent markalı neft üçün 70 dolların üzərinə qalxdı. Bəli, hətta maksimum hədd 71-38 idi. Bəli, tamamilə doğrudur və 2020-ci ilin yanvarından bu yana ilk dəfə idi ki, 70 dollar həcmini, səviyyəsini artırdı. Hətta bundan sonra bir sıra agentliklər proqnozlarla bağlı öz ilkin proqnozlarını yenidən baxdılar. Məsələn, Goldman Sachs ilin ikinci yarısı üçün proqnozu 75-80 dollara qədər, bir barel üçün qiymət 75-80 dollar həcminə qədər qaldırdı. Və bu eyni zamanda bazarın növ doyması ilə də bağlı qiymətlərin artımı. Çünki, məsələn, ölkələr ucuz qiymətlər fonunda kifayət qədər öz ehtiyatlarını artırıblar. Məsələn, Çinin normalda rezervlərində olan neft ehtiyatları 90 günlük xalis idxal həcmində saxlanılır. Çinin strateji məqsədi bundan ibarətdir. Amma qiymətlərin ucuzlaşması fonunda Çinin hal-hazırdakı ehtiyat fondu ölkənin xalis idxal üzrə istəyirəm səviyyəsində 120 günlük xalis idxal səviyyəsindədir. Yəni artıq kifayət qədər bazarın bir doyumluğu var və bu səbəbdən də təbii ki, qiymətlər artdı. Biz keçən dəfə bu barədə biraz daha detallı danışmışdıq. Qiymətlərin ümumilikdə OPEC Plus formatında görüşə qədər ki, artımının səbəblərindən. Burada həm COVID-lə bağlı vaksinasiya prosesinin dünya qlobal səviyyədə aktivləşməsi və pandemiyanın sonu ilə bağlı proqnozların biraz daha önə çəkilməsi, eyni zamanda soyuq qış şəraiti, eyni zamanda Çində iqtisadi aktivliyin artması. Bu il üçün Çində iqtisadi aktivliyi özləri dediyinə görə ən az 6% nəzərdə tutulur, amma ekspertlər bir 9% proqnozlaşdırırlar. Yəni, bu kimi səbəblər nəticəsində zaten tələb-təklif dinamikası qiymətlərin artmasına gətirib çıxarırdı və OPEC Plus formatındakı sonuncu iclasın qərarı istər-istəməz bu qiymət artımına daha da öz müsbət təsirini göstərmiş olur. Bəxtiyar müəllim, Azərbaycan, daha doğrusu dünyanın ən böyük neft termalı olan Rastanuraya olan hücumdan sonra neftin qiyməti biraz əvvəl dediyi kimi 71 dolları belə üstələdi. Yəni, bugün neft bazarı dünyada baş verən siyasi, iqtisadi və digər məsələlərə çox həssasdır. Və bundan sonra sizin gözləntiləriniz daha çox nədən ibarətdir? Bu artım tendensiyası beynəlxalq maliyyə qurumlarının qeyd elədiyi kimi davam eləyəcəkmi? Elə yeri gəlmiş, yəni son ərazilərdə Azerlight markalı neftin qiyməti artıq 70 dollara yaxınlaşıb. 69-38 dollar civarında satılıb. Çox doğru qeyd edirsiniz. Prinsip etibarilə hal-hazırda bütün agentliklərin ilin ikinci yarısı ilə bağlı qiymət proqnozları kifayət qədər müsbətdir. Yəni əvvəl OPEC Plus formatındakı görüşə qədər koridor 45-65 koridoru idisi artıq kifayət qədər 60-80 koridoruna qədər proqnozlar artırılır. Prinsip etibarilə əslində bu proqnozların, ümumiyyətlə, neft qiymətlərinin proqnozlaşdırılması bu uzun müddətli proqnozlaşma doğrudan da mümkün deyil. Çünki qiymətlərə təsir edən faktorların o qədər çoxdur ki, onların heç biri dayanıqlı və davamlı deyil. Məsələn, bax qeyd etdik, Goldman Sachs bir OPEC Plus formatında görüşün nəticəsində artıq öz proqnozlarına yenidən nəzər salıb və təzələdi.
Burada psixoloji faktorlar var. Bayaq qeyd etdiyimiz vaksinləşmə sürətinin və həcminin miqyasının artması nəticəsində bazarın stabilləş, post-pandemiya dövrünün yaxınlaşması ilə bağlı gözləntilər post-pandemiya dövrü yaxınlaşmadan artıq qiymətə təsir edir. Bu psixoloji təsirdir. Yaxud iqtisadi təsirlər, tələb təklif məsələlər, yaxud bayaq qeyd etdiyiniz terminalı hər hansı bir hücum, siyasi proseslər və s. Yəni, hər hansı bir böyük neft hasilatçılarında hasilatla bağlı, onun emalı ilə bağlı, o enerji infrastrukturunda hər hansı bir qəzanın, hər hansı bir xoşa gəlməz hadisənin baş verməsi istər-istəməz yaxın perspektivdə qiymətlərə bir mənalı şəkildə müsbət və ya mənfi təsir edə bilər. Bu nöqtəyə nəzərdən ilin ikinci yarısı ilə bağlı əgər proqnozlara baxsaq, bu qiymət artımının, təbii qiymət artımı uzun müddətli qala bilməz, bəlli bir pik nöqtəsində dayanmalıdır. Amma ortalama proqnoz götürsək, elə bu civarda, yəni 75-80 dollara qədər civarında qalma proqnozlaşdırılır. Təbii ki, hətta 100-ə qədər qalxacağı ilə bağlı fikirlər də var. Hətta 100-ü ötəcəyi ilə bağlıdır. 100-ü ötəcəyi ilə bağlıdır. Bəli, belə bir bəli, proqnoz verir. Müəyyən təxminlər əsasında müəyyən proqnozları verirlər. Açıq bugünə danışırıqsa, bugün olan reallıqdan çıxış edərək, mən o qədər optimist olmazdım. Amma bu deyək ki 60-80 koridoru real görünür hal-hazırda. Və hətta mütəxəssislər daha öncə siz doğrudur söylürsünüz ki, optimist yanaşmaq istəmirəm, amma mütəxəssislər ilin əvvəlində hələ ki bu qiymətlər bu həddə çatmayanda söyləyirdilər ki, 70 dollar həddini keçməyəcək. Təxminən 60-65 dollar arasında olacaq, amma proqnozlar onu göstərdi ki, əslində 71 dolların da üzərinə qalxdı. Bəli, hətta biz OPEC Plus formatında energetika nazirlərinin görüşündə 23 ölkənin energetika naziri iştirak edirdi. Oradakı ritorikaya fikir versək, ritorika belə neft qiymətlərinin bugünkü ədalətli həddinin qorunmasının Yəni, ritorika belədir. Yəni, bugünkü qiymətləri iştirakçı dövlətlər müəyyən mənədə ədalətli qiyməti hesab edirlər. Tələb-təklif balansı nöqtəyə nəzərindən yanaşdıqda. Və yəni, bu koridorun saxlanması əsas istehsalçıların maraqları çərçivəsindədir. İstehlakçılar nöqtəyə nəzərindən baxdıqda, təbii ki, qiymət artımı onlara da arz olunan deyil, amma yenə də, yəni, bayaq da qeyd etdim ki, bu hal-hazırda ambarlar doludur, yəni istehlakçı ölkələrin belə ambarları doludur. Hətta yəni, qiymət çox yuxarı həddə çatdıqda belə onlar ambardan istifadə etmək imkanlarına malikdirlər. Amma ümumilikdə, bəli, yəni artıq o pandemiya nəticə səbəbindən dünya iqtisadi aktivliyinin kəskin şəkildə azalması ki, baş verdi ötəni, o artıq gözlənilmir. O gözlənilmədiyindən artıq bazarın aktivliyi ilə bağlı gözləntilər müsbətdir. Bu deməkdir ki, daha ciddi iqtisadi, daha sürətli iqtisadi aktivlik olacaq və istehlak hədləri artacaq. İstehlak hədləri artırsa, istehlak demək ki, tələbat artırsa, təbii ki, qiymətə də müsbət təsirini göstərir. Bəxtiyar bəy, istəyərdim ki, digər bir mövzuya keçək. Neftlə bağlı düşünürəm ki, kifayət qədər danışdıq. BP-nin son günlərdə, daha doğrusu son illərdə biz fəaliyyətində az karbonlu gələcəyin təminatı istiqamətində işlər görürük. 2021-ci ildə hansı işlər görüləcək? Yəqin ki, artıq prosesə başlanılıb, çünki fevraldan etibarən müxtəlif xəbərlər də yayımlanır mətbuatda. Çox doğru buyurursunuz. Əslində, bu sadəcə BP-də deyil, bütün böyük neft-qaz şirkətləri ki, hansılar ki, artıq özlərini enerji şirkəti adlandırırlar, hər birində həmin karbonsuzlaşma istiqamətində ciddi addımlar atılır. Ümumiyyətlə, Paris müqaviləsində, deməli, o net zero dediyimiz xalis sıfır effekti yanaşması var ki, 2050-ci ilə qədər dünya miqyasında karbon qazı tullantılarının planetin özünün təbii imkanları hesabına neytrallaşdıra biləcəyi bir səviyyə gətirib çatdırılsın. Hal-hazırda bəşəriyyətin istehlak etdiyi məhsullar nəticəsində tullantı olan, karbon qazının tullantısı planetin özünü neytrallaşdıra biləcəyi səviyyədən çox yuxarıdır. 2050-ci ilə qədər bunun balanslaşdırılması ilə bağlı bir çağırış var. Buna net zero, xalis sıfır deyirlər və hal-hazırda təqribən 100-ə qədər ölkə qoşulub bu çağırışa və böyük şirkətlərdən də, deyək ki, FTSE 100-də olan top şirkətlərin haradasa 45-50% da bu təşəbbüsə qoşulub. O cümlədən də böyük neft şirkətləri, o cümlədən də BP şirkəti. Təbii ki, bəşəriyyətin artan tələblərini ödəmək üçün kifayət qədər enerji resursları tələb olunur və bu şirkətlər bunu istehsal edirlər. Məsələn, 2020-ci ilin orta statistik karbon qazı tullantısı həcmi 19-cu illə müqayisədə 6% az olub. Yəni, iqtisadi aktivliyin azalması nəticəsində karbon qazı tullanması da 6% azalıb. Amma dekabr ayını müqayisə etdikdə, 20-ci ilin dekabr ayının üzrə tullantı, 19-un dekabr ayı ilə müqayisədə tullantının 2% artıq.
Yəni, o iqtisadi aktivlik bərpa olunduqda artıq həmin o aktiv istifadələr də artır. Yəni, nəticə etibarilə, prinsipiyyət bir çox şirkətlər, o cümlədən də bizim şirkət bu sahədə öz strategiyasına ciddi dəyişikliklər etməyi planlaşdırır. Biz bir il əvvəl bunu elan etdik və məqsəd beynəlxalq neft şirkətindən beynəlxalq enerji şirkətinə transformasiya olmaqdır. Və əgər bizim ümumilikdə neft hasilatı, enerji portfelimizdəki neft hasilatı, neft və qaz hasilatını azaltmaq, bərpa olunan enerji hasilatını artırmaqdır. Məsələn, günəş enerjisi ilə bağlı konkret planlar var ki, 2030-cu ilə qədər hazırdakı 2.5 gigavat həcmdən günəş enerjisi hasilatını 50 gigavata qədər qaldırmaq. Elektrik maşınlarla bağlı müəyyən planlar həyata keçirmək, hidrogen üzərindən bərpa olunan enerjinin hasilatı ilə bağlı müəyyən planlar həyata keçirmək, külək enerjisi ilə bağlı, xüsusilə də offshore dənizdə olan külək enerjisi ilə bağlı müəyyən texnologiyaların formalaşması və bu sahədə şirkət kifayət qədər yeni birgə müəssisələrini formalaşdırır. Yəni, bu istiqamətdə, yəni bərpa olunan enerjinin bütün istiqamətlərində, külək, günəş, hidrogen, biofuel, bütün bu istiqamətlərdə öz strategiyasına yenidən baxır. Təbii ki, bu müəyyən bir müddət tələb edir. Bu demək deyil ki, şirkət dərhal neft və qaz hasilatından kənarlaşır. Mövcud olan neft və qaz layihələri davam etdiriləcək. Şirkət üzərinə öhdəlik götürüb ki, bundan sonra neft-qaz hasilatı ilə bağlı yeni ölkələrdə, yəni bugünə qədər fəaliyyət göstərmədiyi yeni ölkələrdə neft-qaz hasilatına başlamayacaq, ancaq bu vaxta qədər məşğul olduğu neft-qaz hasilatı ilə davam edəcək və bu sahədə də kifayət qədər investisiyalar qoyulacaq. Məqsəd neft-qaz hasilatının əldə edilən gəlirlərin bir hissəsinin, hamısının yox, bir hissəsinin alternativ bərpa olunan energetika hasilatına yönəldilməsi və bununla da şirkətin ümumi fəaliyyətinin karbonsuzlaşması məqsədində nail olmaq. Bəxtiyar müəllim, bu son günlər neftin qiymətində biz müəyyən qədər artım müşahidə eləsək də, amma nəzərə alaq ki, qara qızıl ucuzlaşdı, hətta bəzi neft şirkətləri bazardan çıxmaq məcburiyyətində qaldı. 2021-ci sizin şirkət BP-nin biz yeni strategiyasına diqqət yetirsək, daha çox neft deyil, neftdən kənar alternativ enerji mənbələrinə olan layihələr daha çox sərmayə yatırırsınız. Sizcə bu neftin dəyər itirməsi ilə bağlıdır, yoxsa günün əsas tələbləri ilə daha çox bağlı olacaq? Daha çox növbəti illərdə strategiyanın, yeni strategiyanın reallaşması istiqamətindədir. Yəni, bugün artıq bəllidir ki, müəyyən bir dövrdən sonra neft və qazın dünya bazarındakı əhəmiyyəti bugünkü qədər olmayacaq. Ümumiyyətlə, neftə olan tələbatın pik həddə çatması ilə bağlı proqnozlar 2030, 2035, 2040-a qədər fərqli proqnozlar var. Yəni, bəlli olan odur ki, bəlli bir dövrdən sonra, deyək ki, bir 10 il sonra, 10-15 il sonra o tələbatın pik nöqtəsinə çatdıqdan sonra artıq neftdə olan tələbat getdikcə azalmağa doğru gedəcək. Ona görə də böyük transmilli şirkətlər artıq bugünün deyil, 10-15 il sonranın planlarını, öz strategiyalarını daxil edərək, 10-15 il sonra da enerji bazarında bugünkü mövqələrini qoruyub saxlaya bilmək üçün sizin də qeyd etdiyiniz kimi artıq kifayət qədər bərpa olunan alternativ energetika sahəsində də öz investisiyalarını yönəldirlər. Amma onu da mütləq qeyd etməliyəm ki, neft-qazla bağlı sərmayə siyasəti də dəyişməz qalır. Yəni, o mənada dəyişməz qalır ki, imtina deyildir, imtina yoxdur. Kifayət qədər o sahədə də investisiyalar davam edilir. Bunun bir keçid dövrüdür. Növbəti 10 il bütün transmilli şirkətlərdə, böyük neft şirkət, neft-qaz şirkətlərində, yəni o cümlədən də BP-də, növbəti 10 il bir transformasiya olacaq. Hazırki layihələr reallaşdırılacaq. Hazırki layihələrin uğurla reallaşması üçün investisiya davam edəcək, yeni layihələr başlanılmayacaq. Yəni, yeni layihələr, neft-qaz sahəsində yeni layihələr, alternativ bərpa olunan enerji sahəsindəki yeni layihələrlə əvəzlənəcək və getdikcə bu transformasiya baş verəcəkdir. Deməli, bizim prioritetimiz, daha doğrusu BP-nin prioriteti bərpa olunan enerji sahələri olacaq, nəinki neft-qaz. Bizim isə prioritetimiz ölkə olaraq hazırda azad olunmuş ərazilərdir. Təbii ki, orada da bir çox şirkətlər investisiya yatırmaqda, layihələr həyata keçirməkdə maraqlıdırlar. Ola bilər ki, bu layihə hələ ki, belə deyim, reallaşmasın, yaxud da müzakirə mərhələsində olsun, amma belə bir planı varmı BP-nin? Çünki bir çox şirkətlər ora cəlbdə, ora investisiya cəlbində maraqlıdırlar. Bir mənalı, yəni BP-nin növbəti illər üzrə strategiyası neft-qazla yanaşı bərpa olunan energetika növləri də aktivlik təşkil edəcək və biz də Azərbaycanda bir şirkət olaraq artıq 30 ilə yaxın bir fəaliyyətdə olan bir şirkət olaraq kifayət qədər bu fəaliyyətin, bu əməkdaşlığın qarşılıq səmərəli əsasları dayandığını nəzərə alaraq bu alternativ bərpa olunan energetika sahəsində də Azərbaycanda bir sıra layihələr həyata keçirməsində şirkət olaraq maraqlıyıq və bu istiqamətdə artıq Energetika Nazirliyi ilə
danışıqlar həyata keçirilir. Bilirsiniz ki, bu yaxınlarda bir anlaşma memorandumu imzalandı. Karbonsuzlaşma istiqamətində birgə fəaliyyətin əsası qoyuldu. Bir işçi qrupun yaradılması, rəhbər komitənin yaradılması nəzərdə tutuldu və növbəti 3 ay ərzində bu işçi qrup ölkəmizin deyək ki, bərpa olunan enerji potensialını, bütövlükdə ölkə ərazisində olan bərpa olunan enerji potensialını dəyərləndirəcək və gələcək əməkdaşlığın konkret deyək ki, perimetrlərini müəyyən edəcək. Və mən inanıram ki, bu il ərzində biz BP ilə Azərbaycan dövləti arasında bərpa olunan enerji resurslarının istehsalı istiqamətində də yeni bir əməkdaşlığın şahidi olacaq və bu barədə çox rahat şəkildə sizin verilişdə də məlumatları bölüşəcək. Bəxtiyar müəllim, qlobal strategiyanızı qeyd elədiniz. BP-nin dünya üzrə əsas siyasəti nədən ibarətdir? Qısa olaraq Azərbaycan bağlı da məlumatı verdiniz. Bəs Azərbaycan üzrə yeni siyasətiniz nədən ibarət olacaq? Çünki biz BP-ni Azərbaycanda əsasən neft hasilatında aparıcı şirkət kimi tanımışıq və bundan sonra siyasət hansı səmtə dəyişəcək? Ölkəmizin hal-hazırda iqtisadiyyatımızın əsasını hələ ki neft hasilatı təşkil edir və ölkənin ən aparıcı iki böyük layihəsinin Azərbaycan Günəşli və Şahdəniz layihələrinin operatorluğu da BP şirkətinə etibar olunub, həvalə olunub. Yəni, bizim ölkədəki fəaliyyətimizin əsasını bu operatorluğu etibar olmuş layihələrin uğurlu şəkildə həyata keçirilməsi. Yəni, əsas prioritet budur. Çünki biz başa düşürük ki, bu layihələrin uğurlu şəkildə həyata keçirilməsi həm şirkət nöqtə nəzərindən və daha vacib ölkənin iqtisadi maraqları nöqtə nəzərindən xüsusi əhəmiyyətə malikdir. Və bu ölkə üçün əhəmiyyətli bu layihələrin, Azərbaycan Çıraq Günəşli və Şahdəniz layihələrinin uğurla həyata keçirilməsi və hasilatın davranılması bu bir mənalı prioritetdir. Bu prioritetlə yanaşı, eyni zamanda bizə operatorda etibar olunan digər layihələr var. Şəfəq Asiman, Abşeron Yarımadasının dayaz sulu hissəsi və D-230 layihələri var ki, bu layihələrdə bəzilərində seismik tədqiqat həyata keçirilir, bəzilərində ikinci kəşfiyyat quyuları qazılır və bu kəşfiyyat quyuları qazıldıqdan sonra əldə olunan məlumatın, yəni quyunun və ya perspektiv strukturların, yataqların daha doğrusu və ya perspektiv strukturların tam hasilat potensialı müəyyən olunduqdan sonra onlarla bağlı da qərar veriləcək. Yəni, Azərbaycanda bugünkü günə bizim əsas prioritetlər məhz neft-qaz layihələrimizdir və dövlətin, yenə təkrar edim, etibar etdiyi, həvalə etdiyi operatorluq missiyasını uğurla həyata keçirmək bu əsas məqsəddir. Eyni zamanda bununla paralel olaraq, gələcəyə baxaraq və Azərbaycan dövlətinin də alternativ bərpa olunan enerji istiqamətində ciddi siyasətinin olduğunu nəzərə alaraq, biz bu sahədə də əməkdaşlıq perspektivlərini nəzərdən keçiririk və bayaq da qeyd etdiyim ki, bu sahədə də yeni layihələrin birgə bərabər işlənməsində və eyni zamanda müəyyən enerji həlləri ki var, bizim baş ofis tərəfində o enerji həlləri artıq formalaşdırılır və bazara çıxarılır. Həmin enerji həllərinin ölkəmizdə də tətbiq olunması, ölkəmizdə də gətirib çıxarılması istiqamətində də fəaliyyətimiz olacaq. Yəni, qısa perspektivdə təbii ki, neft-qaz layihələri, orta və uzun müddətli perspektivdə neft-qaz layihələri yanaşı, bayaq qeyd etdiyimiz karbonsuzlaşmış fəaliyyət və alternativ bərpa olunan enerji istiqamətində də layihələrin həyata keçirilməsi nəzərdə tutulur. Bəxtiyar bəy, minnətdarıq sizə. Ətraflı şəkildə həm qısa müddətli, həm uzun müddətli planlarınızla bağlı, şirkətin planları ilə bağlı bizi məlumatlandırdığınız üçün və studiyamızın qonağı olduğunuz üçün. Mən təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun, Bəxtiyar müəllim. Bəli, Bəxtiyar müəllim, biz qeydləri nəzər yetirsək, deməli, Azərbaycan üzrə BP-nin yenə də əsas strategiyasında neft-qaz layihələri önəm təşkil edəcək. Ona görə bizim üçün maraqlıdır ki, neftin və qazın bundan sonra dünya qiymətlərində hansı tendensiyaları biz müşahidə edəcəyik və beynəlxalq maliyyə qurumlarının proqnozlarını özünü doğrultacaqmı, bu haqda danışaq. Bu haqda danışacaq, amma daha öncə bir məlumat var, istərdim onu təqdim edək, daha sonra isə qonağımızı dəvət eləyəcək. Martın 8-də Azərbaycanda koronavirus infeksiyasına qarşı 3483 nəfər vaksinasiya olunub və bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Qeyd olunub ki, hazırki dövrədək ölkədə COVID-19 infeksiyasına qarşı 411496 nəfər peyvəndləmə prosesində iştirak edib və vaksinasiya bütün rayonlarda uğurla davam etdirilir. Belə, vaksinasiya prosesinə cəlb edilənlərin sayına da bağlı məlumatı əldə etdik. Əgər rəsim yeni məlumatın yoxdursa, qonağımızı dəvət edək və məlumat buyur. Vardı, baş prokurorluq yayıb. Məlumatı qeyd olunur ki, Naxçıvan Muxtar Respublikasının sabiq Daxilişə naziri Əhməd Əhmədov həbs olunub.
prokurorluq əməkdaşları tərəfindən saxlanılıb. Onun nədə ittiham olunması ilə bağlı hələlik heç bir məlumat yoxdur. Və qeyd edək ki, 2017-ci ilə kimi həmin Əhməd Əhmədov Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Naziri vəzifəsində çalışıb. Bəli, keçək mövzumuza. Daha doğrusu, biz az öncə də Bəxtiyar bəylə bu müstəvidə müzakirə apardıq və neft qiymətlərindəki müşahidə olunan bu artımın səbəblərini müzakirə eləməyə çalışdıq. İndi isə istəyərdim iqtisadçı Fuad İbrahimovdan bu mövzuda danışaq. Onun da fikirlərini eşitmək maraqlı olardı. Fuad bəy, buyurun studiyamıza, xoş gördük sizi, salamlayırıq. Xoş gördük, salam, mən də sizi salamlayırım. Fuad bəy. Çox sağ olun. Fuad bəy, Səudiyyə Ərəbistandakı Ras Tanura belə deyim, hücumdan sonra neft qiymətlərində dəyişiklik müşahidə elədik, artım müşahidə etdik. Hətta gün ərzində maksimum hədd 71 dolları da ötdü. Husilər özlərinə götürmüşdü. Bu siyasi proseslər var idi ortada. Bütün bunları nəzərə alsaq, neft qiymətlərindəki artımı nə ilə əlaqələndirə bilərik və bu dinamika bu formada davam eləyə bilərmi? Təşəkkür edirəm verdiyiniz suala və studiyaya dəvət etdiyiniz üçün. Əlbəttə, biz əslində bu son bir il ərzində dinamikanı göstərsək, əslində keçən ilə mart ayından indiki dördə güzgü metodologiyası ilə götürsək, vəziyyətin əksini görürük. Keçən il bu vaxtlara təsadüf edən OPEC danışıqların baş tutmaması, eyni zamanda da pandemiyanın artıq belə deyək, mart ayından kütləvi şəkildə dünya iqtisadiyyatına təsiri nəticəsində biz neftin qiymətinin demək olar ki, bir bazar ertəsi ayrıldıqda qeplə, böyük bir fərqlə aşağı enməsini müşahidə etdik və o dövrdən də sonra demək olar ki, noyabr ayınacaq bu problem davam etdi. Ancaq bu günlərin biz həmən prosesin əksini görürük. OPEC danışıqlarında hasilatın tarazlığı, hasilatın çərçivəli şəkildə idarə olunması vəziyyətini müşahidə edirik. Paralel olaraq da ki, pandemiyanın fəsadlarından çıxış yolu kimi dünyada gedən peyvəndləşmə prosesinin yüksək səviyyədə getməsi. Bir şeyin də nəzərə almaq lazımdır ki, misal üçün, artıq ABŞ-da, bilirsiniz, artıq bu bir qiymət əmək gəlmə prosesində bir driverə çevrilib, bir indikatora çevrilib. Artıq ABŞ dünənki məlumata görə 30 milyona yaxın vətəndaş artıq ikinci peyvəndləşmənin ikinci stadiyasında keçmişdir. Bu çox yüksək göstəricidir və hesab edirəm ki, bu dinamika ilə getsə, biz neftin qiymətində pozitiv dəhlizə daxil olmalı. Biz də bu pozitiv dəhliz nəzərdə tutduqda 70-75 dəhlizin deyirik. Düzdür, hal-hazırda iki vəziyyətdə siz qeyd etdiyiniz 71 üzərinə daxil olan neft qiyməti bu daha çox impulsiv idi və Səudiyyə Ərəbistandakı olan hadisə ilə bağlı əlaqələndirmək olar. Ancaq bu dediyimiz proseslər çərçivəli şəkildə idarə olunsa, istər peyvəndləşmə prosesi, istərsə də ki, bu OPEC və OPEC Plus formatındakı olan danışıqlar, düşünürəm ki, 70-75 dəhlizinə daxil olub və dayanıqlı üfüqü dalğalanmanı görəcəyik. Fuad müəllim, beynəlxalq dünya maliyyə təşkilatlarının proqnozları da sizin qeyd elədiyiniz kimi optimistdir və biraz əvvəl də bir sıra təşkilatların hətta 75-80-lara kimi və hətta 100-lərə kimi neftin qiymətinin hər barilinin bahalaşması ilə bağlı proqnozlar, gözləntilər var. Pandemiya ilə bağlı müəyyən optimist xəbərlər də var, söhbət vaksinasiyadan gedir, amma nəzərə alaq ki, elə bu həftənin əvvəlindən yenə də yoluxma saylarında artım, yenə karantin rejiminə keçmək, sərt karantin rejimi elə ölkəmizin özündə. Bütün bunları nəzərə alsaq, iqtisadiyyatlar hələ yenə də süskün vəziyyətdədir, bir stabilləşmə inkişanı biz müşahidə edə bilmirik. Belə olan halda dayanıqlı artımı biz görə biləcəyikmi, müşahidə edə biləcəyikmi? Bilirsiniz, Rasmən, çox bir incə məqama toxundunuz. Əslində, bu dediyimiz göstəricilər hamısı körək bir dövrə qədəm qoyub. Məsələ bundadır ki, nəzərə almaq lazımdır. Mart və aprel ayları Dünya Səhiyyə Təşkilatı tərəfindən bu infeksion xəstəliklərinin daha çox yayılan bir dövrünə təsadüf edir. Əlbəttə ki, bu mart və aprel aylarında vəziyyət köklü şəkildə dəyişə də bilər. Amma bu artıq insanların özündən asılıdır. Ürünlərin, əgər vətəndaşlar, insanlar istənilən
ölkədə bu məsələyə məsuliyyətli yanaşsalar, əlbəttə ki, biz bunun qarşısını almış olacaq. Yox, əgər yenə də bu kütləvilik, barmaq arası bu məsələyə baxılsa, şübhəsiz ki, yenidən yaşadığımız dövrü təkrar yaşaya bilərik. O ki, qaldı dünya iqtisadiyyatında hər hansısa bir dayanıqlığın bərqərar olması. Bu, əlbəttə, hələm kifayət qədər zaman aparacaq. Bugünlərim, dünya iqtisadiyyatının hələm proqnozlara görə ümumiyyətlə, ən azından 2020-ci ilin yanvar səviyyəsinə qayıtmaqdan ötürü ən azından 8-10 iləcən zaman lazım olacaq. Ən azından bir göstərici ilə bağlı ki, iş yerlərinin 2020-ci ilin yanvar ayındakı kimi bərqərar olunması üçün bu dövr vaxt, zaman keçməli olacaq. Çünki istənilən tənəzzül dövrü çox rahatlıqla getdiyi yerdə bərpa dövrü hər zaman çox çətinliklə gedir. Bu, yəni, İqtisadi praktikada bu belədir, yəni bunun ikinci alternativ yolu yoxdur. Mütəxəssislər amma hesab edirlər ki, 2022-ci ilin əvvəlində artıq virus böhranı bitəcək, yəni artıq post-pandemiya dövrünə başlayacaq və bu iqtisadi baxımdan da müəyyən canlanmaların yaranmasına səbəb olacaq. Sizcə doğrudan da mı bu dövr 10 ildən çox bir zamanı əhatə edəcək? Bilirsiniz, 2022-ci ildə ümumiyyətlə söhbət bu pandemiyadan qurtulmaqdan gedir. Mən deyə bilmərəm o iqtisadçı və yaxud mütəxəssislər hansı ölçü vahidi ilə bu araşdırmanı aparır. Ancaq ki, iqtisadiyyatın, söhbət makro iqtisadiyyatdan gedir və ümumiyyətlə dünya iqtisadiyyatındakı vəziyyətdən gedirsə, əlbəttə onun 2020-ci ilin yanvar ayı səviyyəsinə qayıtmaqdan ötürü bu 2 ilin, 3 ilin, 5 ilin və yaxud 7 ilin söhbətidir. Kifayət qədər dünya iqtisadiyyatında problemlər yaranıb. Tələb və təklif arasındakı olan illərlə formalaşan bir onurğa sütunu deyilən bir anlayış var. O tamamilə bir neçə yerdən pozulmuşdur. Bunun yenə də deyirəm, bərqərar olunması üçün ən azından 8 il, 10 il vaxt lazım olacaq. Fuad müəllim, bugün neftin qiymətinə təəssüflər olsun ki, biz iqtisadi nəzəriyyədən öyrəndiyimiz kimi tələb təklif deyil və daha çox siyasi və digər məsələlər daha çox təsir edir və dünyanın ən böyük neft terminalına hücumdan dərhal sonra neft 3-4-5 dollara kimi anında artım nümayiş elətdirdi. Biraz əvvəl biz söhbət elədik, BP-nin vice-prezidenti Bəxtiyar Müəllim Aslan bəy də çox maraqlı gözləntilərini qeyd elədi və bir o qədər optimist deyildi. Ona görə ki, BP 2021-ci il strategiyasında daha çox neftdən kənar sahələri investisiya sərmayə yatırır. Deməli, hələ də risk var və 2030-cu ilə qədər Avropanın neftdən kənar sahələr, alternativ enerji mənbələri, yaşıl enerji ilə bağlı bir layihələri var. Deməli, neftin bundan sonra bahalaşması ehtimalı uzun müddətdə davam edəməyəcək. Siz necə düşünürsünüz? Əslində, mən çox hörmətli Bəxtiyar müəllimin fikirlərinə razıyam. Doğrudan da, ümumiyyətlə, belə qlobal bu məsələyə fundamental şəkildə yanaşanda, əlbəttə ki, qısa zaman kəsiyində hesab edirəm ki, neft amilindən dünya iqtisadiyyatının asılığı tədricən zəifləyəcək. Bu da alternativ enerji mənbələrinin artıq iqtisadi dövrəyə cəlb olunması ilə bağlıdır. Artıq bu proseslər gedir. Bununla bağlı kifayət qədər investisiya fondları, investisiya belə deyək, təşkilatı və qurumları artıq bu sahədə işlər aparır və konkret olan irəliləyişlər var. Hesab edirəm ki, əlbəttə, biz artıq post-neft dövrünə sürətlə yaxınlaşırıq. Sahada dinləndiysək, belə deyək də, yəni tək yaxınlaşmayıq, sürətlə yaxınlaşırıq və hesab edirəm ki, ən azından yaxın bu 20 il ərzində biz bunun konkret zaman və məkan çərçivəsində reallıqda görəcəyik. Fuad bəy, bəs neft bazarının aqibəti necə olacaq? Çünki böyük şirkətlər, transmilli şirkətlər də artıq az öncə də qeyd etdi, öz istiqamətlərini bərpa olunan enerjiyə yönəldirlər. Belə olan halda neftin aqibəti necə olacaq? Baxın, tarixdə belə bir şeylər, belə bir məqamlar çoxdur, kifayət qədərdir. Biz əgər daş kömür dövrünə diqqət yetirsək, 20-ci il əsrin əvvəllərində demək olar ki, bütün iri sənayələr demək olar ki, daş kömür istehsalından, yəni istehsalatda daş kömürdən istifadədən kənarlaşaraq daha çox enerji daşıyıcılarına, yəni karbohidrogen ehtiyatlarına yönəldilirdi. İstər bütün sahələr üzrə demək. Ancaq ki, bugünə qədər daş kömürün bazarı mövcuddur
ve birjalarda da onun qiyməti müəyyəndir. Yenə də alışı, satışı, yəni ki, birjalarda alqı-satqısı prosesi gedir. Yəni ki, biz bugünlərim post neft dövrü deyəndə bu demək deyir ki, 20 ildən sonra və yaxud 30 ildən sonra konkret zaman çərçivəsində biz nefti kəsib tutacaq. Xeyr, neftdən asılılıq 100 il hələ bəlkə də bir əsr, əsr yarım davam edəcəkdir. Ancaq ki, kütləvi şəkildə dünya iqtisadiyyatı bundan kənarlaşıb, şübhəsiz ki, alternativ enerji mənbəyindən istifadə edəcək. Sizcə səbəb neftin tükənməsidirmi? Neft hasil edən ölkələrə olan təziqlənmi bağlıdır? Ümumiyyətlə, nədir ki, artıq neftə olan maraq azalıb? Bilirsiniz, Rasim əm, bu məsələdə sual çox şahəli cavab istəyir. Burada çox misallarda gətirmək olar. Bilirsiniz, dövr dəyişir, dəb dəyişilir, yanaşma dəyişilir. İnsanlar və artıq bir çox, bilirsiniz, dünya iqtisadiyyatı biz deyəndə dünya özü balacalaşıb, kiçikləşir. Biz bir günlərim istənilən masanızın üzərindəki cihaz vasitəsilə bütün dünyanın istənilən nöqtəsindən əlaqə saxlaya bilirsiniz, düzdür mü? Yəni, yanaşmalar dəyişilir, baxışlar dəyişilir. Bir günlərim əlbəttə ki, daha rahat günəş şüasından alan enerji, şübhəsiz ki, min bir əziyyətlə hasil olunan karbohidrogen ehtiyatları ilə bir tutula bilməsi istəyir. Ətraf mühiti mühafizəsi nöqtəyi nəzərdən istəyir, qoyulan sərməyə nöqtəyi nəzərdən. Yəni, bu kompleks məsələyə yanaşanda, əlbəttə ki, dəb və dövr öz tələbini həyata keçirmiş olur. Təşəkkür edirik sizə. Minnətdar ətraflı şəkildə neft qiymətləri ilə bağlı şərhlərinizi verdiyiniz üçün təşəkkür edirik. Çox sağ olun. Sizin çıxışınızdan dərhal sonra neft ucuzlaşdı. İndi 67.7 dollara satılır. Minnətdarıq sizə. Siz sağ olun. Sağ olun. Və verilişimizi yekunlaşdırmazdan öncə, Rasim, istəyərdim ki, bir məlumat var. Onu da tamaşaçılarımızın diqqətinə çatdıraq. Hərbçilərə növbəti əlavə ödənişlərin olması təklif edilir. Yeni məlumat bundan ibarətdir və həqiqi hərbi xidmətdə olan, həmçinin ehtiyata və ya istefaya buraxılmış hərbi qulluqçulara, təbii ki, müddətli hərbi qulluqçular istisna olmaqla, ərzaq payı əvəzinə verilən aylıq pul kompensasiyasının məbləğinin minimum istehlak səbətinin dəyərinə uyğunlaşdırılması məsələsi gündəmdədir və bu barədə təbii ki, Ombudsmanın 2020-ci il üzrə məruzəsində bildirilib və məruzədə yer alan digər təklifdə qeyd olunub ki, yaşayış yeri olmayan hərbi qulluqçulara və hərbi qulluqçu hazırlayan xüsusi təyinatlı təhsil müəssisələrinin ailəli kursantlarına müvəqqəti mənzilin kirayəsi üçün müəyyən edilmiş aylıq kompensasiya məbləği artırılmalıdır. Eyni zamanda yaşayış yeri xidmət yerindən uzaq olan zabit, gizir və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularına nəqliyyat xərclərinin müəyyən edilməsi məsələsi də məruzədə öz əksini tapıb. Bu barədə daha geniş şəkildə AL24-ün xəbərlər buraxılışında öyrənəcəksiniz. Bizə isə bugünlük ayrılan zaman bitir. Bəli, Çinara və mənim bugün sizə təqdim edəcəyimiz xəbərlər bu qədər. Sabah fərqli yeni xəbərlərlə yenidən qarşınızda olacaq. Sağ olun, sağ olun. Eləcə də bugün yer çərşənbəsidir. Hər birinizi bir daha təbrik etmək istəyirik. İstəyərdik ki, süfrəniz hər zaman ruzlu, bərəkətli olsun. Özünüzə yaxşı baxın. Hələlik.